Azərbaycan Respublikası narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının və Amerika Birləşmiş Ştatlarının Ədliyyə Departamentinin Narkotiklərlə Mübarizə Administrasiyasının birgə təşkilatçılığı ilə Bakıda keçirilən narkotiklərlə mübarizə üzrə 36-cı beynəlxalq konfrans aprelin 17-sində işini başa çatdırıb. Konfransın bağlanış mərasimində çıxış edən Amerika Birləşmiş Ştatları Ədliyyə Departamentinin Narkotiklərlə Mübarizə Administrasiyası rəhbərinin səlahiyyətlərini icra edən Uttam Dillon narkotiklərin qanunsuz dövriyyəsinə qarşı uğurlu mübarizədə beynəlxalq əməkdaşlığın və tərəfdaşlığın vacibliyini qeyd etdi. Bildirdi ki, bu mübarizənin bütün iştirakçıları uğur qazanmaq üçün yüksək əzmkarlıq və güclü həmrəylik nümayiş etdirməlidirlər. Dövlət Gömrük Komitəsinin sədri Gömrük General-Leytenantı Səfər Mehdiyev bəşəriyyəti narahat edən başlıca problemlərdən olan narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizəyə həsr olunmuş beynəlxalq konfransda səmərəli müzakirələrin aparıldığını bildirdi. Mütəbər konfransın ölkəmizə yüksək səviyyədə təşkili ilə bağlı tapşırıqlarına və bilavasitə dəstəyinə görə dövlətimizin başçısı İlham Əliyevə xüsusi minnətdarlığını bildirən Səfər Mehdiyev dedi ki, bu tədbirin ölkəmiz üçün əhəmiyyətini artıran ən mühüm amillərdən biri də dünyanın 115 ölkəsindən gəlmiş əcnəbi qonaqların Azərbaycanın qədim tarixi, zəngin mədəniyyəti, dünyaya örnək təşkil edən multikultural ənənələri ilə tanış olmaq imkanıdır. Nəticə əməkdaşlığın bundan sonra daha geniş şəkildə davam elətdirilməsi, narkotiklərlə mübarizədə qarşımızda professional bir təşkilatlamanın olduğu, lakin ona qarşı mübarizədə ölkələrin vahid komanda ilə mübarizəsi bunun qarşısını ala bilmir. Bunun kollektiv şəkildə istər məlumatların ötürülməsi, istər məxfiliyin qorunması və digər resurslardan istifadə edərək narkotranzitlərin kökünə yenmək və külli miqdarda cəmiyyətimizin gələcəyini təhdid altında qoyan narkotiklərlə mübarizənin istiqamətlərini və formalarını dəyişməkdə özün əks elətdirir. Azərbaycan Respublikası Baş Nazirinin müavini narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının sədri Əli Həsənov narkotiklərlə mübarizə üzrə 36-cı beynəlxalq konfransda narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə ilə bağlı səmərəli müzakirələrin fikir və təcrübə mübadiləsinin aparılmasını yüksək qiymətləndirdi. Baş nazirin müavini diqqətə çatdırdı ki, konfrans çərçivəsində regional qrupların sessiyalarında müxtəlif qurumların, ölkələrin nümayəndələri maraqlı məruzələrlə çıxış etdilər. Fəal müzakirələr apardılar. Narkomanlığa, eləcə də narkotik vasitələrin qanunsuz dövriyyəsinə hər il minlərlə insanın həyatını itirməsi ilə nəticələndiyini vurğulayan baş nazirin müavini bildirdi ki, qətiyyətli mübarizələrin aparılması üçün konvensiyalar və mübarizə üsulları dövlətin tələblərinə uyğunlaşdırılmalıdır. Sonra tədbirin təşkilində iştirak edən könüllülərə bütün iştirakçılar adından minnətdarlıq ifadə olundu. Beləliklə, Bakıda yüksək səviyyədə təşkil edilən narkotiklərlə mübarizə üzrə 36-cı beynəlxalq konfrans işini başa çatdırdı. Xatırladaq ki, Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin fəal iştirakı ilə təşkil edilən qlobal tərəfdaşlıqların səfərbər edilməsi mövzusuna həsr olunan 3 günlük Bakı konfransının məqsədi narkotiklərin qanunsuz dövriyyəsinə qarşı qlobal mübarizəyə cəlb olunmuş yüksək səviyyəli rəsmiləri bir araya gətirmək, bu bəşəri problemlərin həlli yollarını müzakirə etmək, fikir və qabaqcıl təcrübə mübadiləsi aparmaq idi. Aygün Həsənova, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.